Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ukrayna'da hərbi əməliyyatlar başlayandan indiyədək Rusiyanın 235.530 hərbiçisi məhv edilib. Oxu24.com xəbər verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Rusiya ordusunun digər döyüş itkiləri 4090 tank, 7990 zirehli maşin, operativ taktiki 3726 PUA, 4402 artilleriya sistemi, 415 hava hücumundan müdafiə sistemi, 674 reaktiv yayılım ateş sistemi, 315 təyyarə, 310 helikopter, 6978 avtomobil ve tanker, 647 xüsusi texnikadan ibarətdir. Xatırladaq ki, Rusiya ile Ukrayna arasında geniş miqyaslı müharibə ötən il fevralın 24-də başlayıb.